Nermin'in öldürülmesini hamı gınayır. Ben bir aksakal kimi bu hadiseni vandalizm adlandırıram. Big Az Baku W ise istinaden haber verir ki, bu sözleri İctimai kanalına açıklamasında Dondar Quşçu kəndinin aksakalı Yunis Abdullayev deyib. O bildirib ki, bu cinayetin üstü açılmalı, cinayetkar layiqli cezasını almalıdır. Nermin'in müəllimi Rəna Yusubova da şagirdi ile bağlı danışıb. O bildirib ki, Nermin çox tərbiyəli, ağıllı uşaq olub. Dərsinə vaxtaşırı davam edib. Sinifdə heç bir problemi olmayıb. Yaxşı uşaq olub. Aparılmış araşdırmalarla Nermin Quliyevanın qəsdinən öldürülməsinə kifayət qədər əsaslar müəyyən edildiyindən Cinayət Məcəlləsinin 120.2.9-cu maddəsi ilə cinayət işi başlanaraq Daxili İşlər Nazirliyi və Baş Prokurorluğun əməkdaşlarından ibarət istintaq əməliyyat qrupu yaradılıb. Habelə Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin qrupunun təlimatçıları xüsusi təlim keçmiş itlərlə Dondar Quşçu kəndi və ətraf ərazilərdə axtarışlara cəlb edilib.